Allah bəndələri, özümü və sizləri ilahi təqvaya dəvət edirəm. Allah'ı sevərək ibadət etməyə, Allah'ın sonsuz rəhmətinə ümidvar olmağa dəvət edirəm. Təvəkkül etməyə dəvət edirəm. Təvəkkülün mənasıdır ki, insan sözün həqiqi mənasında hər şeyi bıraxa Allah'a. Hər şeyi sözün həqiqi mənasında bıraxa Allah'a. Təvəkkül budur. Çox böyük bir əməldir. Yenə bu nərsədən dəfələrlə işarə eləmişəm. Biri, Salman Əl-Rəhməni yuxuda görür. Ondan soruşur ki, ən böyük əməli ölümdən sonra hansı əməl yapdın? Həzrət Salman Əl-Rəhmən buyurur ki, təvəkkül ən böyük əməldir. Təvəkkül. Deyir, bir dağa çıxan, o ki, qarlı havalarda dağlara çıxarlar bir növ. İşdir bunu tapırlar özlərinə, bir növ idmandır. Çıxarlar uca dağlara, zirvələrə. Bir dağa çıxan, dağın zirvəsinə az qalmış tufan başlayır. Tufan başlayır, elə bir güclü külək gəlir ki, bunu o dağın zirvəsindən atır aşağı. Bu ki, əli ayağı üzülübdür, oradan yerə gələndə tamam sidqi niyyətlə, tamam vücudu ilə Allah'a çağırır. Allah'ı çağırır, Allah'tan axtarır. Onun öz ipi dolaşır onun bədəninə dayanır. Bağla yer arasında. Onlar özlərini qanıqlayıb bağlayırlar. Belə bir halda yenə Allah'tan axtarır. Bir Allah, mən nə edim indi? Hatifdən səs gəlir. Belə deyək, yəni ona bu cür ilham olur ki, bu ip ki səni saxladı, kəs onu. Bu səsi eşidəndən sonra ipi kəsməyə qədər iki əlini yapışır o ipdən. İki əlini yapışır o ipdən, sabah açılır, səhər açılır, səhər gəlib xilas edənlər görürlər ki, bu adamı don vurubdur, donubdur. Yerin bir metrəliyində qalır. Yəni Allah'a təvəkkül edib o ipi kəsmədiyi üçün. Allah onu o tür yerdən nicat verib, gəlir yerin bir metrəliyində saxlayır onu. Və yenə Allah'a üst tutur. Allah deyir, mənə təvəkkül edə, kəs o ipi. Təvəkkül bəzən biz dildə çox deyil, amma sözün həqiqi mənasında təvəkkülümüz yoxdur. Təvəkkül odur ki, sözün həqiqi mənasında gedişatı tapşırırsan Allah'a. Hərəkət eləyəsən, ağılla, məntiqlə Allah'a təvəkkül edərək hərəkət eləyəsən. Gəlir görürlər ki, doğ vurub bunu, amma iki əlli elə yapışırdı o ipdən, yəni ipə təvəkkül edirdi, Allah'a yox. Allah deyir, bu ipi kəs, bu deyir, nə danışsan, məni nicat verən ipi, kəsmərəm onu, yapışıb məhkəm. Bir halde ki, onun nicatı o ipin kəsilməkdir. Salavat şerəfiyyə.